Hər kəsə salam. Məhlullara aid belə bir sualın izahına baxaq. Bizə qələvi məhlulu verilmişdir. Onun həcmi 500 ml-dir. Məhlulun kütlə payı 20%, sıxlığı 1,2 qram böl millilitrdir. Bizdən istəyir məhlulun molyar qatılığını, yəni S-ni. Əgər məhlulun həcmi və sıxlığı məlumdursa, biz orada məhlulun kütləsini hesablaya bilərik. M məhlulu bərabərdir Rho vur V. Sıxlıq 1,2, həcm 500. Eləyir 600 qram məhlul. Və kütlə payı da 20%-ə bərabərdir. Demək, 600-ün 20%-ni tapsaq, 120 qram olur duzun kütləsi. Şimdi S-ni tapmaq üçün belə bir düsturumuz var. S bərabərdir N böl V. N-ü də yerinə biz qoyuruq M böl Mr vur V. M duzun kütləsidir. Onu biz tapdıq 120 qram və bizə şərtdə X-in Mr-ini verib 40. Məhlulun həcmini isə biz litrə çevirməliyik. Çünki sonda bizdən molyar qatılığın vahidini mol böl litrlə istəyir. Millilitri də litrə çevirəndə 1000-ə bölürük. 500-ü 1000-ə bölsə eləyir 0,5 litr. Vururuq 0,5-ə. Buradan da hesablayırıq ki, məhlulun molyar qatılığı 6-ya bərabər olur.